Salam əziz izləyicilər, bu günləri 205 və 335 nömrəli məktəbin tam yaxınlığında belə bir geniş həyət olan 3 otaqlı həyət evimiz çıxıb satışa. Evimiz çox səliqəli inşa olunub. Bir maşın rahatlıqla evimizin həyətinə daxil ola bilir. Podval hissəsi gördüyünüz kimi tam qurudur, qoşa daş evimizdir. Tam 335 nömrəli məktəbin yaxınlığında. İndi içəri ilə tanış olaq. Baxın, məktəb də buradan görsənir. Evimiz koridor sistemi ilədir. Solda belə bir geniş mətbəx hissəsi var evimizin. Pəncərələri öz həyətinə baxır, həmçinin çox genişdir. Burada belə bir yataq otağımız var, detski yataq otağı. Evimizdə yerə də laminat vurulub gördüyünüz kimi keyfiyyətli qapılardan istifadə olunub. Bura isə digər yataq otağıdır. Burası evimizin sanuzelidir. Burası isə evimizin belə bir geniş qonaq otağı var. Bu evimizlə maraqlananlar bizlərlə 7/24 əlaqə saxlaya bilər. Sağ olun, salamat qalın.